Hürmetli kuzatuvçular, Bağat Hafta Soda kanalını abunəçilər bir gün 3 sentyabr 2024-cü sodamız növbətdəki Nexia 2 avtomobil oldu. 2010-cu il işləb çıxanlıqan klassikəsi Zəngəzurda var, başqa yerində yox. Metan qazlı var, Pollux avtomobilimiz. Bağata verdik. İkinci kredi əsasında Fortuna Bank arxalı verdik. 63 milyon sumaq hesabla verdik. 182 satqan başlığımız Nexia 2 metalik svet. 2010-cu il 150 min prebek yurtdurun avtomobilimizdi. 63 milyon soma Fortuna Bank arkalı aldılar. Eldindən 38 milyon som verdiler. Aylık dolar 1 milyon 800 milyon somdan pəzə qırıb düşədən o variant arkalı aldılar. Aylık dolar 1 milyon 800 əşini olur. Dostlar, gələ verəsində şünni sodalarımızdan mövcud. Gəsəniz də zor çıralı senarada xərit klası yurttaşlar. Hər kültürdəki avtomobillərimiz mövcud. Satılan amaçlar üçün təfsir yaqınlandırıq gəlişlərini satıb bəriş variantımız var. Gəlirsək, nəxt pul əsasında bir yamana gələ versin. Başınız alqan insanlar video atışını axlamadı. Özlərimiz video olub tutduq bizə yazıb taşıdan. Bağat əftəsi o da. Bu da xalasa gələ verəsə rəhmət.